İkinci Qarabağ müharibəsində adını tarixin şanlı səhifələrinə yazdıran igidlərdən biri olan şəhid Elton Əliyevin anası ilə həmsöhbət olduq. Rima Əliyeva çətinliklə iki oğul böyütdüyündən ikisini də vətən uğrunda döyüşlərə yolladığından danışdı. Lakin şəhid anasının qəlbində acıdan əlavə inciklik də var. O deyir ki, oğlunun şəhadətindən sonra adiyyatı qurumlar onlarla maraqlanmayıb. Ürəkaçan vəziyyətdə olmayan yollarının düzəlməsini, özünün veya digər evladının işlə təmin edilməsini istəsə də bu da nəzərə alınmayıb. Mən yatsam yuxuma gəlməzdi ki, nə vaxtsa bu adı daşıyacam. Bu adı həqiqətən də fəxr ediləsi olsa da çox ağırdı şəhid anası olmaq. Hər kəs də bunu... Bu onun ağırlığını bəlkə də hiss etmir, bəlkə də hiss edirlər, çox ağırdır. Mən həmişə oturub-durub deyirəm ki, Allah heç bir anaya övlad acısı yaşatmazsan, ağırsız. Bir ildə olsa, beş ildə olsa o ağrı içində insanın eynidir, eyni acını yaşayırsan. Mektebden hazırlaşırdı, bu hərbi formanı giyinəndə o qədər fəxrlə giyinirdi ki, mən ancaq onları formada görəndə, həqiqətən də mənim üçün çox ağır gəlirdi. Deyirdim ki, nə vaxt büyüdülər. Onları hiss etmirdim. Mənim üçün eləcə gözümdə körpə idilər. Çünki körpəlikləri ürəyim istəyən kimi yekəldə bilməmişəm. Həmişə bəlkə ikisinin də qarşısında aciz ana kimi, yəni ürəyim istəyən kimi yekəltməmişəm. İstədiyim kimi geyindirib, istədiyim kimi yedizdirə bilməmişəm. Çox çətinliklərlə böyüyüblər. Həmin anları xatırlayanda doğrudan da deyirəm ki, əvvəldən də çox acı günləri yaşayıblar. Əmisi həmişə köməkli eləyib, nənəsi gil köməkli eləyib, öz anam gil köməkli eləyib, yekətmişik. Mənə fikirləşəndə özləri işləyəndən sonra paltarlarını özləri alırdılar. Yəni, birini alanda birini ala bilmirdim, çox çətinliklərlə böyütmüşəm. 10 il kirayələrdə qalmışıq. Elton getdi. Oktyabrın 23-ü 2018-ci ildə. Birinci Göranboy'a gitmişdi. Göranboy'da. Ballıqaya'da. Ondan sonra, 3 aydan sonra, and içməsindən sonra tərtərə düşdü. 9 ayda tərtərdə olub. Həmişə zəng eləyəndə heç vaxtda yəni, müharibədə olduğunu mənə demirdi. Bilirdi ki, ürəyimdə nasazlıq var. Ürəyim çox ağrıyırdı. Çünki o ilk öncə, İl yarım qardaş əsgərlikdə olanda mənə çətinliklər çəkdiyimi, necə narahat olduğumu bilirdi. Ona görə özü gedəndə heç vaxtı nə çətinliklər keçsə də mənə bildirmirdi. Deyirdi ki, ona yaxşıyam. Gecələr yata bilmirdim, fikirləşirdim, ağlayırdım. Səhərlər gedib işləyə bilmirdim. Ancaq fikrim onun yanında olurdu. Ancaq dua eləyirdim ki, bütün əsgərlərimizi Allah qorusun, içində də mənim balamı. 27-ci müharibə başlanan günü, mən həmin günü özümü o qədər çox pis hiss eləyirdim ki, yəni o qədər ağlamışdım ki, deyirdim ki, Eltondan mənə xəbəri gəlməsə, mən rahatlaşa bilmərəm. Ancaq gecə gündüz dua eləyirdim. 2 gündən sonra danışdıq, biraz rahatlaşdım. Ondan sonra oktyabrın 15-i. Ən axırıncı danışıqımız oktyabrın. Tez-tez zəng eləyirdi. 2-3 gündən bir zəng eləyirdi. Oktyabrın 15-i. Axırıncı danışıqımız oldu. Bütün hamı ilə zəng eləyib, halallaşıb. Qardaşına deyib ki, mən anama deyə bilmərəm, mənə halallıq versin. Anama deyərsən ki, nə edibsə mənə halal etsin. Evin balacası olmuşam, incitmişəm. Deyəndə ki, şəhid gəlir, ürəyim sızıl deyirdi. Bir gün mən marketimizin önündən şəhid izdihamı keçəndə mən işləyə bilmədim. Mənə icazə verdilər. Çıxdım yuxarı. 10 dəqiqə gözümə gəldim, sonra gəldim, oturdum, işlədim. Yəni, o qədər ağır idi ki, o şəhid adı işləyəndə deyirdim, ya Rəbbim, nə olur olsun mənə bunu yaşatma. Mən onlarsız yaşaya bilmərəm. Anama tamı mən çox tez itirmişəm. Ancaq meylim evladlarımda idi. Hələ bilirdim, biri anamda, biri atamda, biri sağ qolum, biri sol qolum idi. Onlar yanımda gedəndə qanadlanıb uçurdum. Hələ bilirdim ki, bütün dünya mənimdir. İkisi də mənim cənnətim idi. Mən 18-i mənə əsgər yoldaşı var. Kərimov Nicatın anası mənə dedi ki,
Bəs Elton gəlin bölüyü axşam müharibəyə giriblər də, döyüşdə olublar. Ondan sonra Elton mənə zəng elədi, bütün nömrələrə zəng elədim. Bir əsker yoldaşı dedi ki, xalana rahat olmayın, Elton qoluna yüngülcə yaralanıb. Elton qoluna yaralanıb deyəndə bütün dünyam dağıldı. Dedim, o yaralı da olsa, o mənə zəng eləyərdi. Getdik biz, ailəlikcə getdik. 3 gün, 4 gün Gəncəyə getdik, Tərtərə getdik, bütün hospitalları bir-bir gəzdik. Dedik, Bakıya da getdik. Papalinə ki, bəlkə orada ola. Adlar düz gəlirdi, ata adlar düz gəlmirdi. 4 gün axtardıq. 3 gün, 4 gün axtardıq. Ayın 22-si tapdıq. Yevlaqdan mənə dedilər, komadadır, vəziyyəti ağırdır, Bakıya aparırdıq. Mənə deməmişlər şəhid olduğunu, döyüşə girən günü, yaralanan günü. Kürəyindən yaralanmışdı, ürək tərəfindən. Bir güllə yarası almışdı, 5-45 gülləsi ilə. Sadəcə olaraq qan itirmədən dünyasını dəyişib. Söz vermişdi, gələcəm, ana ad günümə mütləq gələcəm. O da belə gəldi. 23-ü gəldi, 29-u da ad günüm idi. Falan 7-si mənim ad günümə düşdü. 6 ayı qalmışdı. Elton oktyabrın 23-ü getmişdi, 23-ü də gəldi, dəfn olundu. Bir ilinin tamamında. Gedən günün belə bir gəlişi də həmin gündə oldu. Deyirdi, ana, hər yeri də alacaq, hər şey yaxşı olacaq mən gələndən sonra. Hər şey bu dəqiqə, ön özündə hər şey var, Elton yox. Yəni, bizə bu evi tikdirdi, evi də oldu, hər bir şərait oldu. Eltonsuz, yəni, heç nəyin. Həvəsi yoxdur, həvəs yoxdur ki, Eltonsuz nəyəsə rahat bir yaşayacaqsan, bundan belə hər şey yaxşı olacaq. Ana üçün o qədər ağırdı ki, evlatsız. Sadəcə olaraq Fəridə görə ayaq üstə durmalıyım, qardaşına görə. Bizim yollarımız biraz bərbatdır, icra tərəfindən heç bir köməkliyi olmadı. Biz o bulağda, Eltonun bulağının asılışı oldu Mevludunda, ad günündə. Onu atılışını edəndə istəyərdim, oralar biraz səliqəli olsun, yollarımız bərbad idi. İcraya neçə dəfə müraciət elədik, dedilər, düzələcək, edəcəyik. Yəni, heç bir irəlləyiş olmadı. Yəni, elə də qalıb. Belə adi vətəndaşlar köməkliyi eləyir qırağdan. Yox, icranın heç bir köməkliyi olmayıb. İl mərasimini biz keçirtməyə yer axtardıq, tapmadıq, icraya müraciət elədik. İcra dedi, bizim səlahiyyətimizdə deyil. Halbuki hər bir şey edə bilərlər, hər bir şey, hər bir yeri onların əli girir. Bir dənə zəngləri bəs edir ki, yer təşkil eləsinlər. Biz çox çətinliklə yer tapdıq məclisi keçirtməyə. İştirak belə etmirlər, çünki onların borcudur gəlmək. Bugün onlar yaşayırlarsa, bizim balalarımızın sayəsində yaşayırlar. Diqqətli deyirlər deyə o bizi vəbşə çox yandırır. Məsəl üçün, bax, mən bir ildə işləyə bilmirəm də. Haradasa onlar bizi işlə təmin edə bilərdilər. Oğlum təzə çıxıb istəyərdim dövlət işi ilə. Oğlumu da, özümü də dövlət işi ilə bir əlaqə iş versinlər. Yəni, işlə təmin etsələr heç olmasa, başqa heç bir şey istəyim yoxdur. Heç yolu dedim, düzəltmədilər Mevluduna kimi. İşlə də təmir etmədilər. Dedilər, olunacaq, nə vaxtsa baxılacaq. Biz ora baxmırıq. Harası müraciət etməlisiniz. Mən dedim, hara müraciət lazımdırsa edim də. Gələn il olan olunacaq deyir. Bu il ərzində heç bir yer asfaltlanmayacaq, düzəlməyəcək. Yəni, heç bir köməkliklər olmayıb. Zakir müəllim, bunların medalları verəndə Zakir müəllimə dedim ki, 5 dəqiqə dəyərli vaxtınızı ayırın, mənim sözüm var. Yəni, o yaxşı, bu yaxşı, hələ də mən görməmişəm. Yəni, şəhid ailələrinə maraqlanmırlar. Ancaq övladlarımızı aparanda 2 gün gecikən kimi dalbadal zəng eləyirdilər, axtarışa vermişdilər. Mənim oğlum nəyə görə biraz gecikdi? Çünki o birisi qardaşa gəlməmişdi deyə. 2 həftə biraz uzatdı vaxtına ki, qardaşım gəlsin, anam tək qalmasın. Maraqlanmırlar. Ancaq elə özümüzü ürətdirək veririk, özümüz həll eləyirik hər şeyi. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.